Medianın İnkişafı Agentliyi və ADA Universitetinin İnkişaf və Diplomatiya İnstitutunun birgə təşkilatçılığı Türk Dövlətləri Təşkilatının tərəfdaşlığı ilə təşkilata üzv dövlətlərin jurnalistləri və media mütəxəssisləri üçün keçirilən silsilə təlimlərin rəsmi açılış mərasimi baş tutub. Açılış mərasimində çıxış edən Medianın İnkişafı Agentliyinin icraçı direktoru Əhməd İsmailov tədbirin əhəmiyyətini vurğulayaraq bildirib ki, bu layihə sadəcə bilik və bacarıqların təkmilləşdirilməsi üçün deyil, həm də çoxtərəfli münasibətlərin gücləndirilməsi üçün effektiv və səmərəli platformadır. ADA Universiteti və Media İnkişaf Agentliyi ilə birlikdə biz Türk Dövlətləri Təşkilatının Özür Dövlətlərin jurnalistləri və media sahəsində çalışan digər əməkdaşları üçün bir təlimlərə başlamış olduq. Bu təlim proqramının həyata keçirilməsi məhz ADA Universiteti və Media Agentliyinin birgə əməkdaşlıq memorandumunun icrası məqsədi ilə həyata keçirilir. Azərbaycan Dövləti Türk Dövlətləri Təşkilatının çərçivəsində media sahəsində əməkdaşlığın inkişafı üçün töhfələr verməkdədir və bu bizim bu həyata keçirdiyimiz bu təlim proqramı da məhz bu töhfənin belə deyək, effektiv və səmərəli icrası mexanizmlərindən biridir və gələcəkdə bizim belə bir tədbirlərimizin həyata keçirilməsi olacaqdır. Biz bilirsiniz ki, Azərbaycan olaraq həm Türkiyə ilə birlikdə media platformamız vardır və bu media platformasının artıq biz səmərəli, effektiv icrasını artıq reallaşdırmışıq və gündəlik həyatımızda medialarımız arasında olan münasibətlərin və ümumiyyətlə informasiya mübadiləsinin aparılması intensiv də bunu göstərmiş olur. Eyni zamanda Qazaxıstan və Özbəkistanla da Media İnkişaf Agentliyinin müvafiq memorandumları vardır ki, hazırda həmin memorandumların icrasına başlanılmışdır və həm hər iki dövlətin media nümayəndələri və dövlət orqanları və qurumları arasında da sıx münasibətlər formalaşmışdır və biz düşünürük ki, Türk Dövlətləri Təşkilatı çərçivəsində də məhz bu nümunələr əsasında biz media nümayəndələri və eyni zamanda media subyektləri arasındakı münasibətlərin inkişafını təmin etmiş ola bilərik. Bugünkü təlimimiz isə və hərdi olaraq jurnalistlərimizin bir araya gəlməsi, Türk Dövlətlərinin jurnalistlərinin bir araya gəlməsi, təcrübə mübadiləsinin aparılması və birbaşa təmasların formalaşdırılması üçün düşünürük ki, daha effektiv olacaq və gələcəkdə bu Türk Dövlətləri Təşkilatının üzv dövlətlərinin mediaları və jurnalistlərinin daha bilgə fəaliyyət göstərməsi, dezinformasiya mübarizə aparılması və peşəkarlığın artırılması üçün əhəmiyyətli bir tədbir olmuş olacaq. ADA Universitetinin İnkişaf və Diplomatiya İnstitutunun ixtisas artırma proqramlarının rəhbəri Nərgiz İsmailova universitetin və bu istiqamətdəki fəaliyyəti və bir həftə davam edəcək təlimlərin proqramı barədə məlumat verib. Beynəlxalq Avrasiya Mətbuat Fondunun prezidenti Ümid Mirzəyev Türk dilli dövlətlər arasında media sahəsində əməkdaşlığın genişləndirilməsinin vacibliyinə toxunub. Sonda tədbir müxtəlif mövzularla, təlimlərlə davam etdirilib. Kəmalə Təyərqızı, Banu Çiçək Hüseynli, Çingiz Abdullayev, Səs TV.